Membran materialından belə bir neoklasik mətbəx mebeli yığdıq, təhvil verdik. İstədim bunu çəkim, səhifəmizdə təqdim edim. Ustamızın əl işi, baxın bu cürünə səliqəli, gözəl. İncə bir model yığdıq, təhvil verdik. Belə sadə qazma model gedir bunlar. Belə yaxından istədim xonçasını göstərim. Aşağı yuxarı qapıları eynidir. Bir tək üçüncü mərtəbəsi belə jalüzlar ağ model. Mebelimiz çox səliqəli alınıbdır. Parlaq membrandan burada istifadə eləmişik. Yəni gördüyünüz kimi MDF boyadan seçilmir. Otağımız biraz balaca olduğu üçün tam istədiyim kimi çəkiliş edə bilmirəm. Yenə də baxın bacardığım qədər sizin üçün ustalarımızın əl işlərini belə çəkib səhifədə paylaşıram. Yığdığımız işləri belə canlı görəsiniz. Həm də ki hər mətbəxə uyğun, hər modelə uyğun istəyirəm ki, çəkilişlərimiz olsun.